Herkese salam. Biz Yardımlı Rayon Vərqədiş kəndinin tam orta məktəbinin 7-ci sinif şagirdləri Eyvazlı Zəminə və Dadaşlı Xəyalə. Biz uzun müddətdir ki, kitablarla inkişaf edən layihəsinə qoşulmuşuq və bir çox kitablar əldə etmişik. Bu da oxuduqlarımızın bir hissəsidir. Kitablarla inkişaf edən layihəsinə təşəkkürlərimizi bildiririk. Çünki bizə bu kitabları yollamışdır. Kitabların davamını gözləyirik. Və ən əsası kitablarla inkişaf edən layihəsi haqqında biraz məlumat vermək istəyirik. Kitablarla inkişaf edən layihəsi uzun müddətdir ki, fəaliyyət göstərir və bir çox məktəblərə, ucar məktəblərə gedərək uşaqlara kitab paylayır. Əsasən kitab sevərlərin çox olması, kitabların cəmiyyətdə faydalı olması da kitablarla inkişaf edənin çox böyük yararlı olması deməkdir. Bundan başqa kitablarla inkişaf edək, ilk dəfə yardımlı məktəbinə gəldiyi zaman uşaqlarına çoxlu, çoxlu kitablar paylamış və sertifikatlarla təltif etmişdi.